Dünyaya baxışda gündəlik xəbərləri sizə təqdim edirik. Amerikanın səsi, Vaşinqton. Salam hörmətli tamaşaçılar, Dünyaya baxışın həftə sonu buraxılışında sizə xoş gəldik. Noyabrın 6-sında keçirilən seçkilərdə Federal rəsmilər marixuanağın leqallaşması təşəbbüslərinə susqun yanaşdılar. Kolorado və Vaşinqton ştatlarında qəbul olunan qanunların tətbiq olunması bir müddət vaxt alacaq. Ştat qanunlarına görə satış Pileonova vergi tətbiqi müəyyən edilməlidir. Narkotik vasitələrlə əlaqədar keçmiş federal rəsmilər Federal qanuna ziddiyyət təşkil edən seçki təşəbbüslərinin ömrünün çox olmayacağına deyir. ABŞ-da marixuannanın leqallaşdırılmasının tərəfdarları üçün tarixi məqam yetişib. Colorado və Vaşinqton ştatları yetkinlik yaşında olan şəxslərin əyləncə məqsədi ilə marixuannaya sahib olmasını və satışını həyata keçirməsini qanuneləşdirib. Bu qanunlar hər iki ştatın narkotiklə bağlı federal qanunlara qarşı qoyur. Morgan Fox Marihuana qanun layihəsinin əlaqələndirmə rəhbəridir. Colorado və Başqırtan ştatlarının əhalisi bu məsələni özləri həll etmək qərarına gəlib. Bununla da onlar qadağanın işləmədiyinin şahidi oldular. Marixuanaya olan hazırki qadağaları tənqid edənlər qanunların insanların narkotikadan istifadanın qarşısını almadığını, bunun cəmiyyətə məhkəmə xərcləri və həbs olma bahasına başa gəldiyini mübahisə edirlər. Federal Təhqiqat Bürosu hər il 750 min insanın qanunsuz narkotik vasitə saxlanmasına görə həbs olunduğunu, 40 milyard dollardan çox cərimə toplandığını bildirir. Narkotik siyasəti ittifaqının milli işlər üzrə rəhbəri Jasmine Taylor, marixuana qadağasını 1920-ci ildə ABŞ-da alkoqolun istifadəsini qadağan edən qanunlarla müqayisə edir. Bu bizim alkoqola qadağa qoyulan vaxt gördüyümüz eyni qorxudur. İnsanlar bu qadağanın əlavə ziyan törətdiyini və səmərəsiz olduğunu bilirdilər. Seçkilərdən bir gün sonra Ədliyyə Nazirliyi seçki təşəbbüslərini nəzərdən keçirdiyini deyib Lakin cavabın nə vaxt olacağını bildirməyib. Lakin bəyanatda narkotiklərlə bağlı federal qanunların mühafizəsinin dəyişmədiyini bildirilib. Ekspertlər federal qanunların tətbiqinin Obama administrasiyası üçün siyasi baxımdan rahat olmayacağını bildirir. Colorado vətəndaşlarının əksəriyyəti prezidentdən çox təşəbbüsün qəbul olunmasına səs verib. Milli səviyyədə keçirilən sorğular da Amerikalıların əksəriyyətinin marixuannanın leqallaşdırılmasına tərəfdar olduğunu aşkara çıxarır. Məni elə gəlir ki, çoxsaylı seçici bunu dəstəkləyir. Ötən 10 il ərzində bu rəqəm tədricən artıb. Tibbi marixuanna və marixuanna verilən seçici sayını düşünəndə, siz onları bir daha inkar edə bilməyəcəyinizi anlayırsınız. Keçmiş narkotika nəzarət rəsmiləri qələbənin qısa müddətli olacağını bildirirlər. Onlar ya Obama administrasiyasının təşəbbüslərinin qarşısını qabaqzadadan alacağını, ya da qanunlarla məhkəmənin məşğul olacağını güman edir. Vaşinqtondan Əmin Kərimov, Amerikanın səsi. Dünyə baxışın həftə sonu buraxılışını izlədiniz. Proqramın bütün buraxılışlarına veb səhifəmizdə www.amerikaninsesi.org-da baxa bilərsiniz. Bu günlük bu qədər. Mən Əmir Quliyev, sizinlə gələn həftəyə də xodafistəyirəm. Sağ olun, eyni ünvanda görüşənədək.